Bərdədə çörəyin içindən böcək çıxıbdır. Bərdə rayon sakini İlqar Ələsgərov Bərdə TV-yə müraciət edərək bildiribdir ki, ötən gün şəhərin Bakı küçəsində yerləşən təndirxanaların birindən axşam saatlarında evinə qara təndir çörəyi alıbdır. O evdə çörəyi kəsərkən çörəyin içindən həşərat çıxdığını görübdür. Vəziyyətdən narahat olan vətəndaş bununla bağlı bizə müraciət edib, insanları çörəyi alarkən daha diqqətli olmağa, çörək pişirən sexi, təndirxananın sahibini isə vətəndaşlara bu cür çörək pişirib satmamağa çağırır. Çünki həqiqətən də indi birazdan sizə təqdim edəcəyimiz görüntüdə böcək çörəyin içindədir və görüntülər həqiqətən də dəhşət satır və acınacaqlıdır. Salam Vüsal müəllim. Bax bu qara çörəyi mən çörüyordan bu balaca bir Xəzər market var. Onun böyründə təndirxanadan almışım. Çörəyin içindən qarışqa, milçək yox. Məhz bax böcək. Bəlkə də zəhərli böcəkdir. Bəlkə də nədirsə bu çox iyrənc bir şey çıxdı. Yəni bu bunun üstünə bir düşən yoxdur.